Gənclər və İdman Naziri Azad Rəhimov vəfat edib. Bir neçə dəqiqə bundan öncə mənəvi atamı, dostumu, böyük qardaşımı, ürək sirdaşımı nazirim itirdim. Bunu Gənclər və İdman Nazirliyinin mətbuat xidmətinin rəhbəri Səmayə Məmmədova öz Facebook səhifəsində yazıb. Qeyd edək ki, bir neçə saat öncə Milli Olimpiya Komitəsi Nazir, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Azad Rəhimovun vəfatı ilə bağlı başsağlığı yaymışdı.